Salam, əziz dinləyicilər. CBC FM-in həkim vaxtında xoş gördük sizləri. Bugünkü verilişimizin mövzusu minimal invaziv cərrahiyyədir. Qonağımız isə yeni klinikanın cərrahiyyə şöbəsinin müdiri, həkim ümumi cərrah Elşən Qədimovdur. Qeyd edim ki, Elşən doktor ilk dəfədir ki, CBC FM-in qonağıdır. Xoş gəlmişsiniz. Xoş gördük. Sizi öz verilişimizdə salamlayırıq. Vaxt tapıb gəldiyiniz dəvətinizdə üçün də təşəkkür edirik. Çox sağ olun. Dəvətinizdən dolayı minnətdaram sizə. İzləyicilərimizi də salamlayırıq. Çalışacağıq ki, bu qısa müddətdə faydalı olaq. İzləyicilərimizə faydalı məsləhətlərimizi verək. Ümumi cərrahiyyə və minimal invaziv cərrahiyyə haqqında Bəli. Bildiklərimizi, dünyada baş verənləri, bizlərdə bizim klinikada təbib nəzdində icbari sığorta paketi nəzdində hansı xidmətlər göstərə bilirik, bu haqda ətrafı məlumat verək. Elə isə onda ilk növbədə istərdim soruşum minimal invaziv cərrahiyyə nə deməkdir və özündə nəyi ehtiva edir? Buyurun. Deməli, adından bəlli olur ki, minimal invaziv cərrahiyyə az travmatik, minimal invaziyə etməklə böyük kəsiklər icra eləmədən, kiçik dəliklərdən icra olunan əməliyyatlardır. Bu əməliyyatlar tətbiq olunduğu nahiyədən asılı olaraq adı dəyişə bilir. Biz ümumi cərrahi olaraq əsas obyektimiz qarın boşluğu olduğu üçün qarın boşluğuna minimal invaziv cərrahiyyə dedikdə laparoskopik cərrahiyyə və robotik cərrahiyyə nəzərdə tutulur. Məsəl üçün bunun döş kəfəsinin icra olunan hissəsini o torakoskopik cərrahiyyə deyə bilərlər və digərləri. Ki, hansı ki, onları tarakal cərrahlar icra edir. Bəli, hər ixtisasa aid olan mütəxəssislər öz sahələrində minimal invaziv cərrahiyyəni tətbiq edirlər. Laparoskopik cərrahiyyə dediyimiz kiçik dəliklərdən icra olunan bir cərrahiyyədir və bu zaman ən böyük dəliyin diametri təxmini 1 cm olur. Yəni 10 mm olur. Digər dəliklər isə 5 mm və yaxud 3 mm civarında olur. Orqanizmə və qarın divarına xüsusən də kiçik dəliklərdən müdaxilə olunduğu üçün icra olunacaq əməliyyatların keyfiyyəti və istər xəstə açısından, istər cərrah üçün daha səmərəli, daha faydalı və daha xeyirli olur. Bir söz soruşum. Baxın, dediniz iki dəlik hər iki tərəfdən dəliklərdə açılmaqla müdaxilə olunur qarın boşluğuna, düzmü? Məsələn, nələrlə o dəliklər açılır? Onu bizə deyin. Nədir o dəlikləri? İki dəlik deyil də, əməliyyatın növündən, çeşidindən asılı olaraq bu dəliklərin sayı 3, 4, maksimum 5. Amma ən azı 2 olmalıdır da. Ən azı 2, 3, 3 olur. Bəli. Bu şəkildə icra olunur. Bunlar xüsus alətlərlə icra olunur. Bunlara trakar deyilir. Və bu trakarlar kamera eşliyində, yəni kamera nəzarəti altında girilir qarın boşluğuna. Əgər iki dənədirsə, yəni iki nahiyyədən daxil olursa, biri kamerada olunur. Bəli. Tamam. Mütləqdir ki, biri kamera olmalıdır və biz kamera nəzarəti altında ekranda görərək, monitorda görürsünüz onu. Bəli, monitorda görərək digər trakar dəliklərindən də istifadə edirik. Yəni, prosedur bu qaydada olur. Kamera görüntüsü çox önəmlidir və yeri gəlmişkən üstünlüklərdən biri də budur ki, kamera görüntüsü adi göz görüntüsündən minimum 10 dəfə böyütmüş olur. Buna görə də biz əməliyyatlara daha dəqiq, xüsusən də həyatı vacib orqanlar üzərində, damarlar üzərində görüntümüzün daha keyfiyyətli olması hesabına daha dəqiq və yanlışlığı minimuma olan əməliyyatlar icra edə bilirik. Ümumi cərrahiyyədə minimal invaziv cərrahiyyənin tətbiqi və onun rolu bu barədə mümkünsə. Bugünkü gün istər dünyada, istərsə də vətənimiz Azərbaycanda minimal invaziv cərrahiyyə ümumi cərrahiyyənin ayrılmaz bir hissəsidir. Bəli. Demək olar ki, ümumi cərrahiyyədə icra olunan bütün əməliyyatlar minimal invaziv yöntəmlərlə icra etmək mümkündür.
Bu ilk dönemler bütün dünyada olduğu gibi Azerbaycan'da da ilk minimal invaziv yöntem öt kes əməliyyatlarına tətbiq olunub. Laparoskopik xalistektomiya deyirik. Hal-hazırda öt kes əməliyyatlarına başlayaraq istər yırtıqlar olsun, istər qarın boşluğunun digər böyük həzm sistem orqanlarının icra olunan böyük əməliyyatlar olsun, bunlar onkoloji əməliyyatlar. İstənilən əməliyyatı minimal invaziv yöntəmlə icra etmək mümkündür. Düzdür, bəzi istisna hallar ola bilir. Minimal invaziv cərrahiyyənin də özünün əks göstərişləri var. Amma çoxluq etibarilə bütün əməliyyatlar və əksər xəstələr minimal invaziv yöntəmlə icra olunmasına uyğundur. Məlum olduğu kimi siz hal-hazırda yeni klinikada fəaliyyət göstərirsiniz və cərrahiyyə şöbəsinin müdirisiniz. Və yeni klinikada digər klinikalar kimi icbari tibbi sığorta tətbiq edilir yeni klinikada. Bu sığorta zərfi çərçivəsində hansı əməliyyatlar icra edilir? Buyurun. Deməli, minimal invaziv yöntəmlərlə icra olunan əməliyyatlarımız qarın divarı yırtıqlarından başlayaraq, bəli, həzm sistemi orqanları, bura mədə, nazik bağırsaqlar, yoğun bağırsaqlar, öd yolları, öd kisəsi, ümumiyyət axarar bura, qaraciyərdə icra olunan əməliyyatlar, mədə altı vəzi əməliyyatları, dalaq əməliyyatları. Hı-hı. Bunlar hamısı minimal invaziv yöntəmlərlə klinikamızda icra olunur. Pasiyent yeni klinikaya müraciət etdikdə, yəni mümkünsə məlumat verərdiniz, əməliyyatdan qabaq və əməliyyatdan sonraki mərhələ. Hansı mərhələrdən keçir pasiyent? Məsələn, deyək ki, gəlib, hər hansı bir, məsələn, öd daşı əməliyyatı və yaxud da digər bağırsağında hansı bir əməliyyat icra ediləcək və xüsusilə də minimal invaziv cərrahi metodu ilə hansı mərhələlərdən keçir? Məni əməliyyat önü hazırlıq mərhələsində rutin icra olunan müayinələr, bunlar istər açıq, istər minimal invaziv cərrahiyyədə əksər müayinələr eynidir. Bəli. Fərqli olanlar minimal invaziv yöntəmlə icra olunan əməliyyatlarda xəstələrin əməliyyatdan öncə uzun dönəm yatışına ehtiyac olmur. Xüsusi hazırlığa çox mürəkkəb əvvəlki açıq əməliyyatlarda olduğu kimi mürəkkəb hazırlıqlara ehtiyacı yoxdur. Bəli. Və bütün deməli Avropa və inkişaf etmiş digər ölkələrin səhiyyəsi inkişaf etmiş ölkələrdə olduğu kimi bizdə də mürəkkəb ağır əməliyyatlara belə ERAS dediyimiz protokol var ki, sürətli bərpa deyilir buna. ERAS protokoluna uyğun olaraq xəstələri əməliyyatdan öncə belə xüsusi protokolla hazırlayırıq ki, bu ERAS protokolu yalnız minimal invaziv cərrahiyyə tətbiq olunan xəstəxanalarda mümkündür. ERAS protokolu bizə çox üstünlüklər verir. Xəstə üçün xüsusən çox üstünlüklər verir. Bu protokolun nəticəsində biz xəstələri tez dönəmdə, əməliyyatdan sonraki tez dönəmdə həyat fəaliyyətini bərpasında təmin edə bilirik. Əməliyyatdan sonraki ola biləcək ağırlaşmaları biz minimuma indiririk. Ona görə minimal invaziv cərrahiyyənin sayəsində biz bu protokola uyğun olaraq xəstələrimizi uğurlu şəkildə hazırlayıb və uğurlu əməliyyatlar icra edə bilirik. Qapalı əməliyyat və yəni minimal invaziv əməliyyat və açıq əməliyyat deyək də. Vaxt varmı onların arasında? Məsələn, minimal invaziv daha tez mi icra edilir, yoxsa eyni standart vaxt kəsiyində həyata keçir bunlar? Deməli, minimal invaziv cərrahiyyə uyğun xəstələr üzərində eyni tip əməliyyatları müqayisə eləsək, bəli, əməliyyat müddəti həmən-həmən eyni, bəzi hallarda hətta daha qısa ola bilir. Kiçik əməliyyatlarda bu əməliyyat müddəti daha qısa olur, belə deyək. Böyük əməliyyatlarda eyni müddət çəkər. Amma minimal invaziv yöntəmlə icra olunan əməliyyatda xəstənin aktivləşməsi əməliyyatdan sonraki dövrdəki hansı ki ağırlaşmaların profilaktikası üçün çox önəmlidir.
aktivləşməsi tez və sürətli olduğu üçün eyni zaman kəsində icra olunan minimal invaziv yöntəmlə icra olunan əməliyyatlar daha üstün hesab olunur. Hətta bəzi əməliyyatlarda belə vaxt etibarilə daha gec bitsə də minimal invaziv yöntəmlə əməliyyatlar, amma əməliyyatdan sonraki dövrdə üstünlükləri çox olduğu üçün böyük əməliyyatlar belə minimal invaziv yöntəmlə icra olunması daha məqsəd yönlə hesab olunur. Minimal invaziv əməliyyatlar nə dərəcədə təhlükəsizdir? Bir istənilən əməliyyatın bir riski var. Bu istər açıq olsun, istər minimal invaziv olsun, yöntəmli olsun. Amma minimal invaziv yöntəmlə icra olunan əməliyyatlarda dediyimiz kimi böyük kəsiklər icra olunmadığına görə o əməliyyatdan sonrakı dövrdə ola biləcək ağırlaşmaların qabağını maksimum dərəcədə almış oluruq. Bura yara nahiyəsində olan qanaxmalardır, yaralardan sonrakı dövrdə yırtıqların əmələ gəlməsidir, tromboemboliya riskidir, yara infeksiyasıdır. Bunların qabağını, bunların bu dediyimiz ağırlaşmaları minimal həddə endirmək mümkündür. Ondan əlavə, bayaq dediyimiz kimi HD kameralardan istifadə olunması, görüntülərin adi göz görüntüsünə daha böyük, daha aydın şəkildə görsənməsi, hətta bəzi laparoskopik istər robotik əməliyyatlarda 3D görüntülərdən istifadə olunması bu əməliyyatları daha dəqiq icra etməyə bizə üstünlük verir. Bu robotik əməliyyat deyirsiniz. Laparoskopik əməliyyatla onun arasındakı fərqi izah edərdiniz mümkünsə? Robotik, laparoskopik və robotik əməliyyatlarda fərq nədən ibarətdir? Robotik əməliyyatı icra edən zaman cərrah daha konfor olur və oturmuş vəziyyətdə icra edir və hərəkətlər daha dəqiq olur, daha net şəkildə icra olunur, koordinasiya daha səmərəli və daha dəqiq olur. Fərq yalnız bundan ibarətdir. Amma hər ikisini icra edən həkimdir. Bəzən robotik cərrahə deyəndə ağla robot gəlir. Yəni sanki robot onu icra edir. Əməliyyatı icra edən həkimdir. Sadəcə dediyim kimi komanda verən həkimdir, icra edən həkimdir. Sadəcə istifadə olunan alətlərdə fərqliliyi var. Və görüntü, statiklik bunlar laparoskopik əməliyyatdan daha üstündür. Fərq yalnız bundan ibarətdir. Məsələn, açıq əməliyyatda alətlər olur da, məsələn üçün deyək ki, maskit olur, karsang olur, iynə tutan olur, iynə tutan olur və s. Laparoskopik əməliyyatda sadəcə o bəyə adını çəkdiyiniz o iki dənə bəli, onlar mı olur, yoxsa nəsə digərlər də olur orada, başqa alətlər hansı ki siz istifadə edirsiniz ondan? Alətlərin böyük bir qismi eyni adda olur. Sadəcə laparoskopik yöntəm üçün istifadə olunur. Bunlar daha uzun olur, daha incə olur və daha fleksibl deyirik, daha hərəkətli, mobil olur bunlar. Bunlardan əlavə olaraq laparoskopik yöntəm üçün əlavə alətlər də var ki, məsələn, bunlar klipslərdir, sonra bu xüsusən möhürləyici alətlər var ki, bunlardır. Damar möhürləyici alətlər olur, özləri möhürü kəsir, bizim işimizi daha rahat edir. Bu alətlərdir ki, bunlar fərqli təşkil edir. Amma dediyimiz kimi, açıq cərrahədə istifadə olunan alətlərin laparoskopik yöntəmə uyğunlaşdırılmış bir çox eyni addan olan alətlər var. Onlardan da icra olunur. Xəstə əməliyyatdan sonra nə qədər müddətə evə buraxılır? Fərz edək ki, öd əməliyyatı olunub və yaxud da hər hansı bir bağırsaq əməliyyatı. Yoxsa bu əməliyyatdan asılıdır onun evə getməyi? Əməliyyatın ağırlığından asılı olaraq xəstələrin xəstəxanadan çıxış müddəti fərqli olur. Təxmini kiçik və orta əməliyyatlarda, məsələn, bu öd kisəsi və yırtıq əməliyyatlarına aiddir. Bu tip əməliyyatlardan sonra xəstələr səhəri günü 24 saat tamam, hətta bəzən 24 saat tamam olmamış belə xəstələr ambulator müalicəyə göndərmək mümkündür. Böyük əməliyyatlarda bu əməliyyatlar, məsələn, böyük əməliyyatlar dediyinizdə hansıları nəzərdə tutursunuz? Mədə bağırsaq trakt üzərində icra olunan əməliyyatlardır. Tutaq, mədənin kəsilib götürülməsidir və yaxud yoğun bağırsağın bir hissəsinin kəsilməsidir, düz bağırsaq əməliyyatlardır.
Bunlar açıq əməliyyatlarda minimum 7-8 gün xəstəxana təqibi tələb edirdi. Amma minimal invaziv yöntəmlərə tətbiq olundan sonra bu xəstələri təxmini 3-cü, 4-cü sutka evinə buraxmaq mümkündür. Nə qədər müddətə yəni nəzarətdə qalır xəstə? Məsələn, evə buraxıldıqdan sonra da, məsəl üçün, necə o nəzarətdə? Bunlar xəstəlikdən asılı olaraq dəyişə bilir. Adətən biz evə yazdığımız xəstələri bir həftə içərisində bir dəfə və yaxud xəstəliyin ağrısı asılı olaraq bir neçə dəfə təkrar müraciətini istəyirik və həftədə 2 gün, 3 gün aralıqla təkrar görürük xəstələrimizi. Bu da o dediyimiz gec dönəmdə ola biləcək ağırlaşmaların profilaktikasını aparmaq üçün eləyirik bunları. Yəni xəstələri yenidən xəstəxanaya dəvət eləməklə xəstəliyin gedişinin, əməliyyatdan sonraki dövrün gedişini kontrol eləməyə çalışırıq. Laparoskopiya əməliyyatları əsnasında ki, siz bilirik ki, çox sayda icra etmişsiniz bu əməliyyatlardan. Hər hansı bir maraqlı hadisə olubmu belə, yadda qalan, yəni hansısa bir məqam və yaxud da ki, bir hadisə yadınızda qalan ki, siz öz təcrübənizə, öz savadınızla, yəni onu idarə edə bilmişsiniz vəziyyəti, çıxış yolu tapmışsınız, bax belə bir şey olubmu yəni? Təbii, hər bir təcrübəli cərrahın həyatında müəyyən yadda qalan və sürprizli olan əməliyyatlar olur. Bəli. Belə əməliyyatlar bizdə də olub, amma o əməliyyatları yəni detallı olaraq demək, danışmaq istəmirəm. Qısa. Bu professional qurğularda, professional dərnəklərdə müzakirə olunacaq xəstələrdə, amma belə xəstələr çox olub. Bəli. Və şükür Allah, bunların ola biləcək sürprizlərin hamısının öhdəsindən gələ bilmişik. Çünki olub ki, məsəl üçün, bəzi cərrahlarla da, məsələn, söhbət əsnasında, məsələn, anidən qanaxma baş verir. Yəni, cərrah var, soğukqanlı davranır, cərrah var, bir qədər həyəcanlanır. Yəni, bu, düşünürəm ki, cərrahdan asılı olan bir amillərdir də, hansı ki, yanaşma müxtəlifdir. Mən belə başa düşdüm. Yəni, bunlar biraz daha professional suallardır, amma cərrahın təcrübəsinə əsasən, dediyiniz ağırlaşma idarə olunması, cərrahın təcrübəsinə əsasən idarə olunur. İdarə olunur, bəli. Bəli. Genəldə istənilən ağırlaşmanı laparoskopik idarə etməyə çalışırıq. Çox az hallarda bəzən açığa dönmək məcburiyyətində ola bilərik. Hətta o anlar da baş verir ki, qapalıdan keçid alırsınız aşağı. Bəli, çox nadir olur, amma o şeylər icra oluna bilər. Bu açıq yöntəmə keçmək, bu əməliyyatın ağırlaşması hesab olunmaz, nə də cərrahın səhvi hesab olunmaz. Əksinə, xəstənin həyatını riskə atmamaq üçün hansı yöntəmlə cərrah əməliyyatın ağırlaşmasını aradan qaldıra bilirsə, o yöntəmlə də davam etməlidir. Çox az hallarda da olsa, bəzən açıq əməliyyatlara konversiya edirik, biz ona etmək məcburiyyətində ola bilirik. Biz artıq verilişin sonuna yaxınlaşırıq. Dinləyicilərimizə tövsiyələrinizi dinləmək istərdik. İzləyicilərimizə sağlamlıqlarının keşiyində olmağı tövsiyə edirik. Nələrə diqqət eləsinlər? Aktiv həyat tərzinə diqqət eləsinlər, yeməklərinə, qidalara diqqət eləsinlər və ən əsası profilaktik müayinələrdən keçsinlər. Hal-hazırda icbari tibbi sığortanın deməli paket nəzdində kifayət qədər istər profilaktik, istər müalicə üçün müraciət edə biləcək paketlər var. Bəli. Və biz xəstələrimizi dönə-dönə tövsiyə edirik ki, artıq maddiyyat məsələsi aradan qalxdığı üçün bütün Azərbaycan əhalisinin böyük əksəriyyəti icbari sığorta paketindən istifadə edə bilər. Və bu da bir daha xəstələrimizə öz sağlamlıqları üçün diqqətli olmağa və maddiyyatı bəhanə gətirmədən vaxtında həkimlərə müraciət etmək şansı verir. Biz də sadəcə olaraq xəstələrimizin istədiyimiz budur ki, bizə vaxtında müraciət etsinlər və xəstəliklər erkən mənədə aşkarlanıb. Həm onlar üçün əməliyyatların ağırı, böyük əməliyyatlara ehtiyacları olmasın, həm də biz cərrah olaraq daha qısa, daha rahat əməliyyatlar icra edirik.
Biz də sizə öz növbəmizdə öz təşəkkürümüzü bildiririk. CBC FM ailəsi adına ki, siz gəldiniz bura, vaxtınızı ayırdınız. Öz dəyərli tövsiyələrinizlə bizim dinləyicilərimizə fayda verməyə çalışdınız. Çox sağ olun, minnətdarıq və ümid edirəm ki, sizinlə burada görüşümüz bitmir. Gələcəkdə də, yəni, düşünürəm ki, o ən unikal əməliyyatlar icra etdikdən sonra verilişimizə gəlib aydınlıq gətirəcəksiniz. Çox sağ olun, dəvətinizə görə təşəkkür edirəm. Çox şad oldum. Mən də ümid edirəm ki, yeni verilişlərdə yeni mövzular haqqında danışacaq. Təşəkkür edirik. Əziz və dəyərli dinləyicilər, bununla da verilişimizin sonuna gəlib çatdıq. Bugün minimal invaziv cərrahiyyədən danışdıq. Qonağımız isə yeni klinikanın cərrahiyyə şöbəsinin müdiri, həkim ümumi cərrah Elşən Qədimov idi. Mən isə sizdən sağollaşıram. Sağ olun, gələn görüşlərə dək.